Məni atdı Instagram konkret. Ой, какой горький, мам, можешь разбавить? Мені Instagram атты, вообще телефон мені атты. Сөнді просто, білмірам ние. Просто сөнді, так что тәкірер олмайджак. Ән марақлы моментті сөнді. Мәқсуларымы гөстерірдім. Мен сачымы кесмей істейрем, уже онлары краскаладым дея, чоқ біле горудулары. Даже дарамақ мені чәтіндір. Ona görə mən istəyirəm belə kəsmək, xırt eləmək. Amma düşünürdüm, bir ay qabaq düşünürdüm ki, uzadacağım saçımı. Nə qədər özümü tanıyıram, heç zaman uzada bilmirəm. Maksimum bura qədər idi mənim saçlarım. O da ki, çox nazik olurlar. Tak ki, mən kəsirəm ona görə. Mövzudan kənar. Oşu, bugün biz fərqli mövzularda danışırıq. İnstada düzgün profil yığmağa mənə kömək edə bilərsiniz. Əslində, mənim biliklərim var bununla bağlı. Sizə deyim, çünki mən çoxlu treninglərə baxıram, öyrənirəm, özüm tətbiq edirəm və nəticəni görürəm. Nə vaxt ki, mən öz kontentimdən çıxdım kənara və maraqsız kontent yaratmağa başladım, o zaman mənim statistikam aşağı düşdü. Ona görə mütləq bilin, sizin auditoriyanız kimdir və onlara nə maraqlı ola bilər və sizə nə maraqlı ola bilər. Və öz, короче, себе не изменяйте. Как это? Вакансия ериде бура. До свидос. Так. Хэ, чок гуруйу, она гире, мене кесме лазымдыр. Узады билмейджем. Ренги мен де бэнерем, но... Мен яхшиям, сиз нечесиз. Мен бир дефе кара кестирмиштим. Не чок бәйендим. Просто карая бахмах лазымдыр. Бахмах лазымдыр. Хер заман укладка иләмәй, бу да зәдәләндирир. Сәф демедим си бу сөзі, сашларым. Вә мен чалышырам плойкалардан истифаде итмейм, истифаде итмейенде де онлар нормал дурмур. Ну, в общем, бу мәнім проблемімді. Да, Инстаграмда алгоритм дәйшір, статистика дәйшір. Демей олар ки, хәр гүн онлар алгоритм дәйшірлер, она гирэ тута білмірсен оны. Мені ким білмірсе, телефон атты, Инстаграм атты вә сөнді, так что текрар, бу текрар олмайджақ. Ачмадым әлі алдықларымы, әлі бу моментте сөнді. Паркта нәләр бар, Хәзәсан паркында нәләр сатырдылар. Ресторан бар иде. Кстати, орда инде олдығым ерді. Чоу кешенк сторилері кем бақмыпса бақын. Чоу гезел ерді паркты. Хәм хаваджи хәттен кешенкді. Просто адам чоу иде. Парковка бар машиналар үшін. Үч дәне парковка бар, үч дәне гириш бар, машинала гириш бар. Білірсіз ардады, сізе дейм. Нахчиванский училище бары, о тәрәф. Хәмдеки сокар орда бар. Сокар заправкасы бар. Вот о тәрәфте, білмірам, мен хәр заман зых йолу, короче, мама мені бұрда подсказка елер, зых йолу. Мәнде ән бөйік проблем, этот, йоллары башы салмақ. Біз 5 мәртебәлі евде яшырық, вә йолын елә біл ки, ғырағы там да дейіл, но ғырағы демей олар ки, ғырағыды. Короче, хәр заман курьер зәнгеден дә, хара гәлім, мен башылырам, ойда, нече башы салам, я папайы верирам трубканы, я да дейрам, гөз, олар сізе конум атым. Білмірам, мен башы сала білмірам йоллары, чәтін мені гәлір. Хәм дә ки, өзім дә сүрәндә, навигаторла 2-3 дәфә мен о йолу гетмәлиім ки, билим. Ошым, белә-белә ішлер. Там да Хәзі Асланов дейіл дә, яны дейдім кімі зық тәрәф. Ама узақ дейіл Хәзі Аслановдан, бізден 5 дәгәлі йолды. Коробка, коробка дичылды. Так, сейчас инде гестерачам сізе не бар коробкада. Кстати, кафе, чоқ кафе хақты дейірдім ки, панорамады орда, елә білки, бұй фильтр көшір, елә білки дәніз көрсәнір. Демей олар ки, Баки там әлін үстіндедір, не демей олар, әгер көрсәнір, чоқ кешенгді, даже орда ев алмақ бомба оларды, кешенг панорамады, дағлық ердім.
Hələ ki orada bu üçün storyə baxın da, nə danışıram, orada vardı storydə. Gedin baxın storyə. Mən orada danışdım nə var. Bir dənə restoran haqqında danışmadım, o da açılacaq, qəşəng yerdə. Dək, iş haqqında danışa bilərsiniz biraz. Nə danışım konkret iş haqqında? Mən iş haqqında səhərdən axşama kimi danışa bilərəm, bilmirəm. Burada hamıya maraqlı ola bilərmi? No, siz soruşun, sizə nə maraqlıdır, mən danışım. Danışınız superdi, çox sağ olun. Da, huayası superdi, çox sağ olun. Siz rus, Azərbaycan dili niyə qarışıq danışırsınız? Mən ləzgiyəm çünki və mən ömür boyu rus dilində danışıram. Hətta bu dili, Azərbaycan dilini mən bilirdim, no belə də tam səviyyədə yox. İndi mən necə sizinlə belə loru dillə rahat fikrimi çatdıra bilirəmsə, mən elə edə bilmirdim. 1-2-3 il qabaq mən bu işdə öyrəndim buna. Вот, рус дилем, рус дилинде оқымышам дия, фикирлерим рус дилиндедир, она гирем рус сөзлери қараштыра билерам. И то талышырам, чалышырам максимум Азербайджан дилинде данышым, үйренім, даха яхшы олым. Йоқ, эз дырнақларым ды, просто келді. Бүгін бүтін суалара жауап берірам. Бірінші гүн кедірем, уже дейштірмәлиям. Ама эз дырнақларым ды, яны, просто келді. Окей, гелин, мен уже... Сиз уже почти влогерис, почти. Аман, дам чухуна герды кетмей. Корона. Бездири гедип тезиде. Так, так, так. Окей, мен бурда рекламлары... Ким бурда реклам эдэчэйсэ, даха гайтмайчаксыз меним сейфэмэ. Eləməyə ilə şeyləri. Prosta danışaq. Mən keçə bilmirəm, mən də sizin üçün darıxdım. Çoxdan efirlər açmırdım. İstəyirəm danışmaq, paylaşmaq sizinlə. Sifarişləri də bilirəm, gözləyirsiniz. Açacağım indi sifarişləri. Okey, gəlin, mən uca açım, göstərim. Birincisi nədir burada? Nakladnoydu. Belə bir ədəbi çəkib gəlir bu aradan. Kuryer çatırmanın pulunu çıxardıram oradan demək olar ki. Birincisi mənim belə bir çaynikim gəldi, qısaca. Blender paylaşmışdım. Mama sırazı baxır. Mama sırazı baxır. Belə bir çaynikdir. Давайте мен оно ачим. Так. Мене бир шей мараклыды. Хайш эдирэм. Мене чавап верин, бир шей мараклыды. Вот мене бурда излиян 165 нэферди. Мене хэр заман мараклы олуп. 166 нэфер хамы ким мене инди излиирсэм. Сиз Арифлеймде чалышырсыз. Йоқса, имеклі чалышмырсыз Арифлеймде, просто мені излейірсіз. Мені бұ мараклыды, контент дүшінірәм сізін үчін. Вә не мараклы оларды, хансы пайлашымлар сізе мараклы оларды, язын, мен әлекі чайники ачым сізе көстәрім. Бұның блендері бар мәнді, дедің кімі. Yazın, yazın güzeller. Çalışıram, çalışıram. Ben çalışıram, okey. Süper, Ariflame'çiler doludur burada. Süper. Yeni koşulmuşam, uğurlu olsun. Я уже только потребитель. Ага, çalışıram ben. Çalışıram. Süper. Ne güzel benim auditoriyam. Хейр. Заманда бил. Ага. Садыджи. Мотивация үшін излейрем сізі. Чоқ гізел. Не яқшы ки файдалыям сізе. Чалышмырам, ама анчах сізі излейрем. Чоқ гізел. Так. Чалышырам, чалышырам. Арифлеймда, ага. Я сильно здоровый, сори.
Sorry, sizi, mən bunu bilə-bilə etmirəm. Mən prosto auditoriyam üçün darıxdım deyə. В общем, belə bir şeydi. Bu da belə bir çay idi. Səsi çox qəşəngdir. Çox qəşəngdir. Rəngi, bombastika. А, вот так он открывается. Вот так закрывается. Necədir? Çalışıram, fabrikdə çalışıram. Çox gözəl. Aha. На, нас показывают. Нет, это я уже показывала. Sizin komandada gözəl, gözəl. Секретində qəşəng. Ну, belə baxıram 90% yəqin ki. Ну, 90% deməzdim, çünki hamısı girməyib efirə. Но bir çoxunuz çalışırsınız. Düzgün yoldasınız. Реклам başladı burada. Так. Marifləndirici roliklər çox olsa super olar. İndi mənə başa salın bu nə deməkdir? Marifləndirici. Siz məni üzülü sayın. İzləyəndə motivasiya alıram. Əladır, mübarəkdir, çox sağ olun. Maraqlıdır sizi izləmək. Super. Так, yeni öyrədəcəyim. Так. Okey, çox sağ olun ki, mənə yazdınız. İqnor etmədiniz, çox sağ olun. Ki, geri dönüş elədiyiz, mənə xoşdur. Öyrədici bir şey, aha, başa düşdüm, okey. Nu da, mən ışı bunun üzərində işləyirəm. Aha. Super. Kiminlə tanış deyilik, şad oldum. Çalışacağım, maraqlı kontent yaradım sizin üçün, öyrədici. Növbəti karofkanı açaq. Gülə-gülə. Oy, burada уже məhsullardır. Xoşdur, mənə də xoşdur. Növbəti kataloq. Maraqlıdır, yeni şeylər var burada görəsən. Tak, duş gelləri bir neçə ədəd, çünki qəşəng indirimdə idilər, 2 manat neçəsə qəpik. Bunları, kısaca, duş gelləri istifadə edirsiniz, nədə onun adı, maşınkada, paltar yuyan maşınkada istifadə edirsiniz, çox qəşəng qoxusu verir. Kondisioner kimi biz istifadə edirik. Taks. Burada reklam verənlər çıxacaq prosta, i vso. Господи. Такс. Sonra 4 dənə belə bir gel. Bunu kənara çəkeyim. Dəvət etmək çətindir. Bəs nə asan bir şey var? Ariflim sizə bu qədər imkanlar təklif edir. Asan bir şey haradasa görmüşsünüz. Mənim sevdiyim şampun. Kim istifadə etməyibsə, bomba qoxusu var. Çox bomba. Həm kondisioner plusdur yanı burada. Belə bir şey aldım. İlk dəfə alıram, kıstati. Bu kondisionerda. Kondisionerdir saçlar üçün. Penka kimidir. İstifadə edəcəm, sınayacağım. Bu da ən sevdiyim geldi. Bədən gelidir. Köpüllənir. Belə səhv demirəmsə. Mişa yatıb göstərə bilmərəm. O yatır. Tak. 3 ədəd. Biz içirik elə bir ki şampun. Tez bitir. Oy, bu gözaltı kremdir. Kıstati, aksiyadı qatalıdır, kim bilmirsəm.
2 ədəd məhsul alırsınızsa, 1 ədəd ilik 2 deyəsən. 106 krem gəlir sizə. Hədiyyə gəlir. Belə balaca. Balaca pupsik kremdir. 106. Və bu bütün dəri üçündür, səhv deməmsə. Bu nədir özümə? Bu serumdur. Yox, maç. Reklamı edənlər silinir burdan. Çox ağılı insanlar var. Taks. Bunun qoxusu gözəldir. Nəyin qoxusu? Kremin. Geri dönüşlərə, birinci səhifənizə baxın. Davayca belə şey eləyək. Bəlkə mən maraqlı olarsa sizə. Bəlkə mən konkurs elədim. Və kim qalib gələcəksə, mən onun səhifəsinə analiz eləyəcəm. Nəyi düzəltmək lazımdır, məsləhətlər verəcəm. Belə şey eləyə bilərik. Maraqlı olar sizə. Geri dönüş olmursa, keyfiyyətli şəkildə məlumat vermək lazımdır. Keyfiyyətli, keyfiyyət olmalıdır. Daha güzəl ətrafı. Gündəlik planınızı necə qurursunuz? Biraz geniş mövzudur. Axırda cavablandıracağım. Çox maraqlı olar. Edin. Okey, mən düşünürəm bu haqdan. 2 dənə kremdir, karoçı bunu da açmayın. Nəyidək, necə bir şey olacaq? Hələ bilmirəm. Quş buraxdım. Reaksiyanıza baxacaq. İyi, düşünəcəm maraqlı bir şey. Bu serumdur. Oy, necə qəşəngdir. Balacadır. Вот так. А, нет. Все. Бу серым до... Гешенкти. Гохсу гешенкти. Гече гюндюз кремден эввелидир сіз буну. Мен адетен навыч элирам, но индистирам бу серяны сынамах. Бу исе фейс скраб. Скрабды. Bunu kim yazdısa uşu silindim. Vlog kimi... günlük planımı. Yaxşı fikirdi, kısaca, mənə fikir verdi, ideya verdiniz. Necə günümü planlaşdırıram və gün ərzində nə edirəm. Okey, vot sabah məndə istirahət günü olacaq. No, 90% vaxtım. Keçəcək... Mama, poçmu mən təlim keçəndə hər zaman su gedir orada. Hər zaman belədir. İminna ona, iminna mən təlim keçəndə qabı yumaq lazımdır. Mənim otağım çox incədir. Mənim otağımda da kondisioner yoxdur, daxşı da mən qaçıram. Gəx bura, gəx ora. Bunlar da səski salır. Taks. Okey, bəyəndiniz ideyanı. Optimal yeni çıxan maska... Mənə şirkət onu göndərib və mən paylaşmışdım, bu haqda post yazdım. Hətta storylərdə də paylaşdım. Sabah vot məndə istirahət günü olacaq, gedəcəm spaya. Və... Mama şirindir, tədbirdə gəlmişim, çox sağ olun. Nədə onun adı? Hə, sabah gir maskası istifadə edəcəm. Планлама мараклыды мене. Это что? А, это твой, да? Бу маманын сифаришиды, нәсе аяқлар үшін тәмізләмәй белі. Мазоллар. Мазоль үшін аяқларда, білмірәм, нәчі тәрчім едім. Бу, мәнім ән севдейім, әвәз олунмайын хайгетімді, кремді әл креми. SPF 25. Вә бұнын чоу гөзәл геймәті бар, бұ каталогда. Так что, 2 әдәт. Götürdüm. Yeni diş pastası.
en sevdiğim maska. Yeni maskamız. No, yeni deyende bir neçə qat qabaq çıxdı. Bu haqda da paylaşmışdım mən. Вот. Мен YouTube да çalışıram inkişaf etdirim. Orada da eləyim paylaşımları daha çox. Hər edir mazollara. Onu bərpa eləyir elə bil ki. Tuş. Sevdiyim tuş. Məndə yoxdur deyəsən. Ay var, просто мен залда идем, тәрәдем, короче, бу getdim. Но вот мне тоже битер, у меня каждый день используется. Sonra böyle bir krem SPF 50. SPF 50. Ой, çok balaca da böyle. Mütləq SPF faktoru olan kremlerden istifadə edin xanımlar. Çünkü onlar dərini qoruyur. Güneşten qoruyur. Qəşəng teksturası var. Nazikdir böyle. Yüngül daha doğrusu. Su da qəşəngdir. Bu krem, day krem. Məndə gündüz kremi bitir, mən onu aldım. Gündüz kremiydi. Gündüz kremi. Что ещё? Kişilər üçün. Mən ruskayazıçnıyam, bəli. Нет, sizdə məhsullar ambarda az olur. Çünki istifadə edən insanlar çoxdur. Hələ daha az idi, sonra çoxaltdılar, indi yenə. Bu da yeni dodaq boyu, oy, dodaq boyu nə idi? Dodaq boyu nə idi? Diş pastası. Bəli, özümündü. Özümündü. Taks, ну всё. Ну всё. Belə. Paylaşdım mən sizinlə. İndi mənim üçün yeri qalmadı burada. Paylaşdım mən. Mənim çayım da soyudu. Давайте gəlin danışaq. Məhsullarımı sizə göstərdim. Nə bilmək istəyirsiniz? Vaxtım var biraz. Sonra gedirəm. Müsahibəm var. Qeydiyyatlarım var. Hələ ki, yoxdur pandemiyaya görə. Hələ ki, səyahət yoxdur. No, mən yetərincə səyahət elədim bu yay. Так что, işləmək lazımdır. Mən darıxmışdım iş üçün. Gəzin, gəzin. Так, elə bil ki, demək olar ki, hamaya cavab verdim. Bir çoxunuza. Onda yekunlaşdıraq. Yekunlaşdıraq düşünürəm. Filtr qaçır. Komanda idarə etmək barədə tövsiyə verə bilərsiniz. Вот sizə konkret nə tövsiyə lazımdır komandanı idarə etməkdə? Yəni, bu geniş mövzudur axı. Mən çox danışa bilərəm bu haqda. Neçə ilə direktor oldunuz? 9 aya rütbə açdım. Aktiv 6 ay işlədim. Nuş olsun, çox sağ olun. У меня сухая кожа, не могу подобрать тональный крем. Какой можно? Какой можно? Вам нужно написать на сайте тональный крем. Там выйдет тональный крем с увлажняющим фактором. Вернее, который контролирует влагу. И адаптируется кожа. Адаптированную тональную. И вообще там написано бывает, в принципе. Jordani Gold есть вот такой, как сказать, с такой пипеткой. Вот его не советую, потому что он для жирной кожи. А для сухой кожи я использую, я сама использую Uncolor, вот такой.
тюбик маленький, тональный, он не тональный крем, это получается как CC-крем, он тонкий, то есть текстура такая тонкая, не тяжелая. Так. Şəxsi brendimi tak necə yeni xanımlar dəvət edək? Vot dəvət edərək. Məsələn mən gedirəm kiməsə danışmağa öz biznesim haqqında, məhsul haqqında məsələn də. Və əgər mən səliqəli görsənmirəmsə, mənim прическам yoxdur, makyajım yoxdur. Mən deyirəm, mən kosmetik şirkətdə çalışıram, no, özümə baxmıram, üzümdə quluq yoxdur. Qəşəng normal paltar geyinməmişəmsə, kimsə mənə ciddi yanaşacaq və yaxud mən məlumat verirəm və belə edirəm, belə şeylər danışıramsa, bu kimisə cəlb edəcək sizcə? Keyfiyyət və görünüş önəmlidir və miqdar. Bu biznesdə statistika var, bu rəqəmlər biznesidir. Bu biznesdə rəqəmlər var, ona görə buna da fikir verin. Şəxsi brendimi bütün şəbəkəçiləri üçün uyğun etsəm, sizcə nə dərəcə inkişaf edəm? Başa düşmədim suala. Bütün şəbəkəçilər üçün uyğun etsəm. Özünüzə uyğun eləyin, siz necəsiz? Öz şəxsiyyətiniz haqda göstərin, özünüzü göstərin, şəxsiyyətinizi göstərin. Rahatlıq zonadan biraz çıxmaq lazımdır. Haradasa qorxu var story çəkmək, haradasa qorxu var video paylaşmaq, şəkil paylaşmaq. Vot bu qorxular sizi geriyə çəkir. Bu qorxuları aşmaq lazımdır. Və çox, çox, çox hərəkətlər eləmək təcrübə gəlsin deyə. Tak. Özünüz olun, şəxsiyyət olun, kopyalamayın. Mən brend səhifədən işləyirəm, mən brendimi inkişaf etdirirəm. Qızıl direktor yox, menecer rütbədən mən brendimi inkişaf etdirirəm. Komanda məndə tez dağılır, gəlirlər, amma sonra işləmirlər, nə edim? Burada səbəb var, niyə insanlar sizin komandadan gedir? Niyə? Səbəb olmalıdır. İncimiyin, no, mən ona görə demirəm ki, inciyəsiz. No, məsələn, mənə, əgər məndən insanlar qaçırsa, bu böyük miqdarda, mən soruşuram özümdən, mən nə onlara verə bilərəm? Mən necə onlara faydalıyam? Faydalıyam mı? Mən onlara maraqlıyam mı? Maraqlı bir insanam mı? Ki onlar mənimlə qalsın və mənimlə irəli getsinlər. İlk öncə özümə baxıram. Bir sənətkar kimi, bir şəxs kimi mən özümə baxıram kənardan və bu sualları verirəm özümə. Çox böyük miqdarda tez gedirlərsə, demək ki, nəsə səhv edirsiniz və yaxud özünüz, ya da sistem yoxdur. Sistem yoxdur. İdarə etməklə bağlı sizdə çətinlik varsa, idarə etməklə bağlı kitablar oxuyun. Komanda, vot, mən bugün kitab aldım və storydə də paylaşdım, popülyar kitabdır. Onu alıb oxuya bilərsiniz. Brilliant direktor 3 ilə. Tak, əzəlicə danışarsınız. Xanıma tonal kremi haqda məsləhətlər verirdim. İkinci qol zəifdir, bir yaxşıdır. No, birinci necə yaxşılaşdırdınız, ikinciniz də belə eləyin. Nə problem var ki? Birincini qurdursa, siz 100 qol qura bilərsiniz. Burada bu vaxt söhbətidir prosta. Biraz özünüzə güvənin. Mən səhifələrə indi baxa bilmərəm. Qızlar, bağışlayın, mənim vaxtım hər kəsə çatmır. Mən bu haqda nəsə eləyə bilərəm, düşünə bilərəm. No, indi hər kəsin profilinə girib baxmaq mənim vaxtım olmayacaq buna. İndi brilliant direktoram. Hədəfim baş brilliantdır. No, bu ildə. Komandanı rekrutin getirməyi necə həvəsləndirək? Bu bilirsiniz nəyə bənzəyir? Adamı yaşamağa necə həvəsləndirək? Adamı pul qazanmağa necə həvəsləndirək? O istəmirsə. İstəmir o. İstəyir o kasıbçılıqda yaşamaq. İstəyir kimdənsə pul almaq, kimdənsə asılı olmaq. İstəmir o insan özü nəsə yaratmaq, istəmir. O heç nə həvəsləndirmək olmur. Siz sadəcə siz onu həvəsləndirə bilərsiniz onun arzuları ilə, onun məqsədləri ilə. No, o insan özünü həvəsləndirmək, onun öz daxili motivasiyası olmalıdır. Suni motivasiya 1-2 gün olur. Yaxşı, siz ona motivasiya verdiniz. Yaxşı 1-2 gün o işlədi. No, sonra nə olur? Yeni həvəsdən düşür.
Çünki niyə və nə üçün biznesdədir sualına cavab verməyə belə ki. Və siz buna ona köməkli göstərə bilərsiniz bu suala cavab verməyə. Niyə və nə üçün bu gəlib biznesə? Taks. Çox sağ olun, yaxşıyam. Siz necəsiz? Siz nə əcəb öz mağazanızı açmırsınız, düşünmürsünüz bu haqda. Nə əcəb deyəndə bəs niyə mən açmalıyam? Əgər bu sizin arzunuzdursa, siz aça bilərsiniz. No, mən baxıram bu cürdə, mən baxıram ənənəvi biznesə və şəbəkə biznesə. Hər etdiyim pullar, əziyyətim, vaxtım, pullarım ənənəvi biznesə, siz dediyiniz mağazaya. İndiki qurduğum biznesdən daha üstündür, daha çoxdur. Mən daha çox vaxt sərf etməliyəm, mən orada itirə bilərəm pulu, mən burada pul itirə bilmərəm heç zaman, çünki bura vəsait qoymuram. Amma orada, mağazada mən pul itirə bilərəm. Yəni, bu mənə lazım deyil, bu mənə maraqlı deyil, mən bundansa fokuslanım bu biznesə və burada daha çox qazanım. Və sizə belə şey deyim, bir misal sadəcə sizə çəkim. Siz məsələn, bu biznesə necə mən baxıram? Məsələn, iki direktor komandası yetişdirirsiniz, iki direktor, siz qızıl direktorsuz və iki komandanı yetişdirərək sizin artıq qazancınız minimum götürsək, qazancınız, əgər sizin personalkada dövrəniz keçir, komandalarınız varsa, belə deyim, minimum qazancınız orada, əgər yaxşı qurmuşsa komandanızı, xardası 800 manat, 800-1000 manat arası olur da. Baxın, gəlin hesablayaq, 800 manat. İki komandadan siz alırsınız da, bu bir iki evə bənzəyir. Məsələn, mən iki ev almalıyam, kvartirantlar qoşuram və mənə aylıq 400 manat gəlir, məsələn. Bu iki ev almaq üçün siz nə qədər il və əziyyət həcləməlisiniz ki, bu pulu yığasınız və həmin iki evi alasınız. Nə qədər vaxt keçməlidir? İki evi götürsə, əgər siz 1400 manata satmaq istəyirsinizsə, bir evə minimum, mən artıq bunu araşdırmışam, sizə bilikli olaraq deyirəm, minimum 400 manata, 90.000 manat minimum siz hərcləməlisiniz bir evə, iki ev bu 180.000 manat eləyir. Siz o pul var sizdə bunu eləmək, iki ev almaq, kvartiran qoşmaq, hər ay 800 manat qazanmaq var. Baxın, özünüz varsa, əgər eləyin. No, bu biznesdə siz bunu eləmirsiniz. Siz pul yıxmamalısınız. Bu 180.000 manatı yıxmamalısınız ki, hər ay 800 manat götürəsiniz oradan. Başa düşürsünüz, fərqi nədir? Yəni, bunu başa düşən insanlar həqiqətən dəyərləndirir şəbəkə biznesi və belə deyim, qızıl direktor rütbəyə bizim komandada ən tez 4-5 aya qalxan oldu Naxçıvanda bizim liderimiz. Bir ilə, yaxşı, bir ilə götürək. 6 ayı siz bir direktor komandasını qurursunuzsa, onda bir ilə siz qızıl direktor olursunuz. No, bir ilə kim qazana bilər muzlu işdə 180.000 manat iki ev almaq üçün və daim pasiv qazanç götürmək üçün oradan. Yəni, başa salmaq istədim bu cür. Sizə... Всё, 5 дәгі и екенлаштырам. İnsanlar işləmir və dayanır. Çünki birincisi, o bilmir niyə buradadır, yenə də. O bu suala cavab verməyib. O nə üçün yaşayır? Onun məqsədi nədir həyatda? İkinci, bekarçılıqdan. O bilmir nə eləsin. Ona tapışırıq verilmir. Onun kontrolu yoxdur, nəzərət olunmur. Və yaxud da üçüncü məqam. Prosta biznes düşüncəli insan deyil, sadəcə alıcıdır. Axı, bizim biznesə 3 sektorlu insanlar gəlir. Biznes partnerlar, alıcılar, satıcılar gəlir. Hər növ insanlarla işləmək lazımdır. Öyrənin buna. Neçə yaşınız var? 25 yaşım var. Bu işlərə girmək üçün maddi yoxsa mənəvi kömək lazımdır. Bir şey lazımdır sizə bu işə girmək üçün, başlamaq üçün. Yarar. Başlamaq yararı. Vəsait yoxdur burada.
mənəvi də sizə köməkli göstərəcək sizin sponsorlarınız, təlimlər. Tək qalmayacaqsınız. Təsəvvür edin, siz tək başlamırsınız. Bir neçə yeni insan da sizinlə birlikdə başlayır. Ona görə də motivasiyasız qalmayacaqsınız komandada. Hansı təlimləri məsləhət verə bilər? Ot, siz özünüz bu sualı əslində cavab verə bilərsiniz. Siz təsəvvür edin ki, siz yeni insansınız, yeni gəldiniz. Sizə hansı təlim göndərsəydilər, o sizə maraqlı olardı. O sizi motivasiya verərdi və yaxud bilik verərdi. Bu sualın cavabı siz özünüz bilirsiniz. Bütün göstərdiyim rus dilində kitablar Azərbaycan dilində tapa bilərsiniz. Vot mənə bu sual çatmır ki, bu kitabı rus Azərbaycan dilində var. Araşdırın. Biraz dirəşmək lazımdır bu həyatda. Gedin, araşdırın, axtarın. Onlayn bəlkə də sifariş etdiniz, bəlkə mağazada var. Azərbaycan dilində kitablar bizim kitab mağazalarımızda var. Prosto gedin və araşdırın, baxın. Gözləməyim kimdənsə, özünüz hərəkətə gedin. Mən özüm vuruldum, istəyirdim sifariş etmə, prosto şirkət göndərdi uca, 3 dənə boya. Özümə alacaqdım onsuz. O gedən gözdən salıblar ki, bu işi danışmaq istəyəndə CV-də avtomatik olaraq. Bizim işimiz odur ki, bizdən qabaq da bu olur, bizdən sonra da olacaq. Savadsız şəkildə məlumat verənlər olacaq. Bizdə nə qalıb? Biz özümüz sənətkar olmalıyıq və özümüz düzgün şəkildə məlumat verməliyik. Bilirsiniz, məndə nə qədər olub elə xanımlar, kim deyib, yox, mən istəmirəm. Mənə artıq məlumat verildi və s. Mənim ona məlumat verəndə o fikrini dəyişir. Hamı yox, no, olub məndə bu. İlk da başlayanda. Yəni, sizdən asılıdır. Siz özünüzü necə qəbul edirsiniz? Prosta Ariflay məsləhətçisi kimi, yoxsa brand partneri kimi? Necə özünüzü hiss edirsiniz də, belə deyim. Əminsizmi özünüzdə, əmin deyilsizmi, əminsizmi şirkətinizdə, işinizdə ya yox? Bu hiss olunur qarşı tərəfdə. Burada pul lazımdır dövriyə üçün. Bu sualdır. Bu mən sizə indi sifarişimi göstərdim. Gəlin, biz məntiqlə düşünək də. Sadə şeylər. Mən duş geli aldım. Siz görürsünüz ki, mən nə aldım da? Bu istifadə olunan məhsullardır. Əl kremi aldım, üz kremi aldım. Bir qadın kimi, bir qadın mən düşünürəm ki, özünə baxmalıdır, özünə qulluq etməlidir. Bir qadın, əgər özünə dəyər vermirsə, bir qadın özünə bir krem almaq, simicilik mi deyim, bilmirəm necə deyim, buna pul xərcləmək istəmirsə, bu qadın özünə dəyər vermir, özünü sevmir. Ona görə də ilk öncə siz özünüzü birinci plana qoyun. Siz özünüzü sevsəz, sizin həyatınızda hər şey əla olacaq. Sizi sevəcəklər də, hürmət edəcəklər də. Ona görə biz sizdən başlayırıq. Mən bu şeyi alıram. Bunu mən onsuz da burada almasam, mən gedib mağazada alacağım. Mən pul verirəm. Bu həm bu variantda, həm o mağazada mən pul verirəm, pul xərcləyirəm. Düzdür? No, kimi mən qazandırıram? Özümü yoxsa həmən mağaza sahibini? Ömür boyu kimi qazandırırıq? Siz deyə bilərsiniz, mənə bu qədər məhsul lazım deyil falan. Məndə bu 3 dənə, 2 dənə yaxşı, 2 dənə şampun 4 nəfəri biz ailədə. Bir kataloqa 21 günə bitir. Bilmirəm, deyirəm də biz yəqin işirik bunu. No, bu bitir bizdə. Mən hər kataloq minimum 2 şampun alıram, duş geli alıram, kosmetikada nəsə alıram, krem, əl kremi bitdi, əl kremi alıram, növbəti kataloq mən üst kremi, gel alıram, diş pastası alıram. Yəni ki, əgər siz istəyirsiniz, pul qoymaq deyəndə pul onsuz da siz həcləyirsiniz, onsuz da həcləyirsiniz. Bunu onsuz da gedib, bunu yox, başqa markana gedib mağazda alırsınız. Kim sizə orada maaş verir, kim sizə səyahətə göndərir, kim sizə indirim verir, kim sizə çaynik verir. Verirlər sizə mağazada. Bu, prosto ağıllı alış-verişdir. Lab, siz biznes istəmirsiniz. Siz biznes istəməyə bilərsiniz. No, siz alıcı ola bilərsiniz. Cibinizə qənaət edə bilərsiniz, ən azı. Plus həcimli indirimlər var, bu haqda da danışmadım. Mən bu şampunu 2 manat 15 qəpiyə yox, 1 manat 50 qəpiyə alıram. İsveç məxsuludur. Bu kataloq qiymətin 4-5 manatdır. Baxın, nə qədər mən cibimə qənaət edirəm. Ümid varam ki, suala cavab verə bildim.
Биштегимиз. Все уже гетти. Суалар чохту. Но гелен велидим да. Canlı yayımda qatılarsınız və cavablandıraram kimin suallarına cavab vermədimsə. Hər kəslə sağ olaşıram mən. Çox sağ olun ki, buradaydınız. Çox sağ olun ki, vaxtınızı sərf elədiniz, dinlədiniz. Ümidvaram ki, mən faydalı idim sizə. Hələ belə vaxtınız getmədi. Nəsə öyrəndiniz, nəsə özünüz üçün götürdünüz. Hər kəsə bol uğurlar, gecəniz xeyrə. Mən qaçdım. Hələlik.